Dəyərli kanal izləyiciləri, Xırdalan şəhərində Grand Marketin arxasında Köhnə Bazarla üzbəüz Kristal bir yaşayış kompleksinin yaxınlığında Xırdalan şəhərinin mərkəzində demək olar. Əla bir həyət evimiz satışa çıxıb. 2 otaqlıdır. 54.500 manat ilkin qiymət təyin olunub. Burada geniş belə bir yataq otağı. Hər iki tərəfə baxışı var evin. Yel çəkəndir. 2 otaqlıdır, həyət evidir. Burada isə qonaq otağı əziz dostlar. 54.500 start qiymət təyin olunub. Belə bir balaca xurmanı həyəti var. 5 daş kürsülüdür. Evin isitmə sistemi kombidir. Əla yerdədir. Bu ərazidə ümumiyyətlə nadir hallarda satışa həyət evləri çıxır. Ev ümumilikdə isti döşəmədir. Burada mətbəxi və ümumi sanuzeli. Real müştəri evə baxdıqdan sonra endirim nəzərdə tutulub. Əla yerdədir. Cüt daşla inşa olunub. Hündür və quru ərazidir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Bir daha qeyd edirəm, endirim nəzərdə tutulub real müştəri üçün bu ərazidə nadir hallarda evlər satışa çıxır. Qarşıda gördüyünüz Kristal bir yaşayış kompleksinin binalarıdır. Bu da həyət yanı sahəsidir, girişidir. Ətraflı nömrə ilə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın.